videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Azərbaycan ordusunun əskəri odlu silahdan atəş açaraq özünü öldürüb. Bu barədə Xarici Hərbi Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Müdafiə Nazirliyinin Hərbi Polis İdarəsinin müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu baş əsgər Fərid Əbülfəz oğlu Əzizovun odlu silahdan atəş açmaqla özünü öldürməsi barədə Füzuli Hərbi Prokurorluğuna məlumat daxil olmuşdur daxil olmuş məlumat əsasında Füzuli hərbi prokurorluğunun və Azərbaycan hərbi prokurorluğunun kriminalistika və informasiya texnologiyaları idarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və meytə baxış keçirilib. İş üçün əhəmiyyət kəsbdən predmetlər maddi sübut kimi götürülüb, izahatlar alınub və digər hərəkətlər icra edilib. Fakt üzrə Füzuli hərbi prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanaraq şahidlər dindirilib. Müvafiq ekspertizalar təyin edilib və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaqdır, məlumatda qeyd edilib. İyunun 14-də Ukrayna ordusu tərəfindən Çeçenistan rəhbəri Ramzan Kadowun sağ əli adlandırılan Rusiya Federasiyası Dövlət Dumasının deputatı Adam Dilimxanovun məhv edilməsi və ya ağır yaralanması barədə məlumat yayıldı. Delimkhanov və onun Akhmad batalyonunun Kiev vilayətinin işğalı zamanı uğursuzluğa düşər olması, TikTok sosial platforması üçün çəkdirdikləri videolar və Azov dənizi sahillərindəki boş binaları ataşa tutmaları yadda qalan hadisələrdəndir. Amma bunlara baxmayaraq Kadowun Akhmad hərbi dəstəsi Kremlin rəhbəri Vladimir Putin üçün xüsusi önəm daşıyır. Putin öz hakimiyyətinə ciddi təhlükə yarandığı təqdirdə Kadowun silahlı qüvvələrindən istifadə etməyi planlaşdırır. Ramzan Kadyrovsa öz taleyinin birbaşa Putindən asılı olduğunu çox yaxşı anlayır. Əgər Rusiyada hakimiyyət dəyişərsə, Çeçenistan rəhbərini çox ağır günlər gözləyir. Ona görə də üzdə can fəşanlıq etməsinə baxmayaraq, Ukrayna müharibəsinə könüllüs qoşulan Kadyrovun Putinın əmr və tapşırıqlarını yerinə yetirməkdən başqa çarəsi yoxdur. O bu yolda özünə çox saylı düşmənlər qazanıb. Belə düşmənlərdən biri də Wagner Özəl Hərbi Birləşməsinin qurucusu Yevgeni Priqojindir. Priqojinin Sergey Şoyqu və Ramzan Kadırovla münaqişəyə girişməsi böyük daxili təlavütün ilk əlamətidir. Hazırda Rusiya hakimiyyət və biznes elitasındakı narazı qüvvələr müharibədən gələn xəbərləri və Priqojin-Şoyqu mübarizəsinin nə ilə nəticələnəcəyini çox maraqla izləyirlər. Ukraynanın hücumları ciddi uğurlar verərsə, Rusiya hakimiyyətində Priqojin kimlərinin sayı sürətlə artacaq. Az Politika xəbər verir ki, Ukraynanın Apostrov saytı Kadrov Prigozhinə qarşı "Bir raket Putin'in 2 döyüşçüsünü necə düşmən etdi?" başlıqlı məqaləsində sözü gedən məsələlərə toxunur. Həmin məqaləni təqdim edirik. Çeçenistan rəhbəri Ramzan Kadrovun sağ əli olan adam Dilimxanovun ölməsi və ya yaralanması barədə məlumatlar Rusiya təbliğatçıları tərəfindən bir neçə dəfə təkzib olunub. Delimxanovun Priomskdan sonra Ramzan Kadrov ilə görüşə gəlməsi xəbərlərinin saxta olması çox tezliklə ortaya çıxdı. Hadisə baş verəndən indiyədək Rusiya, Çeçenistan və qondarma Luqansk Xalq Respublikası üçün qəhrəmanı olan adam Delimxanovun ağibəti naməlum olaraq qalır. Ukrayna silahlı qüvvələrinin ehtiyatda olan polkovniki, hərbi ekspert Roman Svitan baş verənlər haqqında deyib. Bütün bu qoçular və güya ki elit batayon olan Axmad Silahlı dəstəsinə də daxil olmaqla işğalçı qüvvələrin hərbi birləşmələri Azov dənizi sahillərini sevirlər. Orada otellər, kurortlar var və həm də ki, oralara həmarsın zərbələri çatmır. Çünki bu yerlər cəbhə xəttindən təxminən 100 kilometr uzaqdadır. İndi bizdə Storm Shadow var və bu kurortlar tez-tez hədəfə alınır. Bizim radioelektron mübarizə cihazlarımız saz çalışır və hər şey oyaqdır. Partizanlar və koordinatı göstərənlər yaxşı işləyirlər. Ruslardan kiminsə Delimxanovun yeri barədə məlumat ötürməsini istisna etmək olmaz. Storm Sado'nun bahalı raket olması başa düşmək lazımdır. Bu raketi elə belə atmırlar. Deməli, bir yerə toplaşmış böyük sayda kadroqçuların dəqiq koordinatları barədə məlumat verilib. Təxminən 100-ə yaxın insan bir yerə yığılıb nəticə dəyərlər, hələ üstəlik bonus kimi Delimxanov da onların arasında olub. Görünür ki, raketin uçuşu uğurla alınıb. Belə ki, Rusiya Federasiyasının qəhrəmanı Delimxanov hələ də ictimaiyyət önünə çıxmayıb. Maraqlıdır ki, Ukrayna silahlı qüvvələrinin kadrovçulara vurduğu zərbə Rusiya informasiya məkanında daxili düşmən axtarışına səbəb olub. Adam Delimkhanovun yerinin sızdırılmasında Wagner hərbi birləşməsinin qurucusu Yevgeni Prigojinin əli olması barədə məlumatı Rus podpolkovniki Roman Benevitin səsləndirib. Wagnerçilər həmin bu şəxsi sərhoş vəziyyətdə onların avtomobilini gülləboran edən zaman yaxalamışdılar. Onun sözlərinə görə, Berdyansk vilayətinin Primorsk şəhərində Kadorovun sağ əli Adam Delimkhanovun da olduğu hərbi kolonun koordinatlarını çox güman ki, Yevgeni Prigojin sızdırıb. Benevitin iddia edir ki, bu 2006-cı ildən Rusiya Federasiyası ordusunu ərzaqla təmin edən Prigojinin sərvətinin mənbəyini açıqlayacağı ilə hədələyən Ramzan Kadrovdan qisas almaq məqsədi ilə edilib. Əlbəttə, Vaqneldən incik düşmüş Roman Benevitin kimi mənbəyə inamazdır, amma bu cür bəyanatlar Prigojinin mütəşəkkil cinayət qrupu, Kadrovun batalyonları və Sergey Şoygunun rəhbərlik etdiyi Rusiya Federasiyası Müdafiə Nazirliyi arasındakı daxili çəkişmənin növbəti təzahürüdür. Müvəqqəti və qeyri-bərabər ittifaq Priqojinlə Ramzan Kadrovun komandası arasındakı münaqişə yalnız ona görə qəribə görünə bilər ki, onların hər ikisi hələ keçən il işğalçı ordunun Ukraynadakı komandanı vəzifəsinə Şoyquya yaxın olan və Kharkiv vilayətini nəzarət altında saxlamağı bacarmayan əfəl general Lapinin yerinə general Surovikin keçməsinə çalışırdılar. Hərbi ekspert Ivan Stupak bu haqqda bildirib. Keçən ilin payızında Kharkov vilayətində işğalçıların məğlubiyyəti fonunda Kadorov və Priqojin arasında şoyğu və Lapinə qarşı birlik yaranmışdı. Bu mövcud vəziyyətə uyğun yaranmış bir tandem idi. Son təxribatlar fonunda Ermənistan ordusu döyüşə hazırlıq vəziyyətinə gətirilib. Əslində şərti sərhəd boyu yerləşən bölmələr hər iki tərəfdən 1 nömrəli hazırlıq səviyyəsindədir. İndiki halda üz-üzə dayanan mövqelər var. Fakt odur ki, Azərbaycan və Gürcüstanla sərhəddə Erməni əskəri dayanır. İran və Türkiyə ilə Ermənistan sərhədində isə Rus sərhədçiləri xidmət aparır. Bunu telegrafa hərbi ekspert polkovnik Şahir Ramaldanov deyib O qeyd edib ki, Erməni tərəfinin döyüş hazırlığı ilə bağlı yaydığı məlumatlar daha çox daxili auditoriya üçün edilmiş cəhddir. Çünki burada tərəflər öz mövqeyindədir və silahlar döyüşə hazır vəziyyətdədir. Ona görə də bundan yüksək döyüş hazırlıq səviyyəsi olmur. Əslində yüksək döyüş hazırlığına keçid sülh dövründən müharibə şəraitinə keçiddə baş verir. Polkovnik hesab edir ki, hazırda Azərbaycan və Ermənistan silahlı qüvvələri döyüşə hazır vəziyyətdə dayanır. Bunun fonunda qarşı tərəfdən hər an bir təxribatın edilməsi gözlənilir. Son günlər Laçın və Zəngilan istiqamətində erməni təxribatının bütün motivləri özünü məhz bu kontekstdə açıq şəkildə göstərir. Ona görə də bu cür təxribatların hər an təkrarlanması ehtimalı yüksəkdir. Tərəflər arasında ciddi sülh razılaşması olmadığına görə bu artıq müharibə şəraitidir deməkdir. muharebe şeraitinden yüksek bir vaziyet ise mevcut değil.